Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Ankara'ya gedib, Naziri Havalimanında Ermənistanla münasibətlərin normallaşdırılmasına dair danışıqlar üzrə xüsusi nümayəndə Sərdar Qılıç qarşılayıb. Ermənistan nümayəndə heyətinə Türkiyə ilə münasibətlərin normallaşdırılması üzrə nümayəndə parlamentin vitse spikeri Rubin Rubinyan da daxil edilib. Səfər çərçivəsində Mirzoyan Ankara'da Türkiyə ilə həmkarı Mövlud Çavuşoğlu ilə görüşüb. Cənubi Qafqazda normallaşma prosesi davam edir. Bu açıqlama ilə Çavuşoğlu birgə görüşdən sonra mətbuata çıxış edib. Azerbaycan-Ermenistan arasındaki görüşmeler, kapsamlı barış anlaşması, müzakereler hakkında da kendilerinden bilgi aldık. Üç ülke samimi adımlar atarsa Güney Kafkasya'da kalıcı barışı ve huzuru tesis edebiliriz. Ve Güney Kafkasya'nın kalıcı istikrarı bu bölgenin ekonomik kalkınması bakımından da son derece önemlidir. Bugün yine normalleşme sürecinde hangi adımlar atabileceğimizi konuştuğumuzu söylemiştim. Bunlardan bir tanesi de tarihi İpek Yolu'nun, İpek Yolu Köprüsü'nün yeniden inşasıdır. Özel temsilcilerimiz de önümüzdeki süreçte atılacak adımlar konusunda çalışmalarını sürdürecekler.